iştirak elədim. Həqiqətən o kəndində iştirak edən insanlar vardı ki, o hansı yazarlardı, professorlardı. Sevindiyim kitabı haqqında, onun kitabları haqqında çox gözəl sözlər işlətdilər. O tədbirdə mən iştirak elədim, elədi ki, mənim ruhum təzələndi. Biz fəxr edirik ki, bu günlərim belə vətənpərvər evlatlarımız var. Gələcək nəsillərimiz var. Bax, orada sırayla ilə oturanlar var. Onların hamısı gələcəyin vətənpərvər oğullarıdır. İçində də sevindik olmaqla. O vətənpərvərlik hissini müəllimlər aşılayır o uşaqların, valideynlər aşılayır o uşaqların ürəyində, qəlbində. O bir şey var. Sevindik bizə bir özünü şeyliklə deməli, təsirləndi deyir. Mən də bir şey deyirəm ki, axdım araz kimi, coşdum kür kimi, əzəldən çağlamaq iradətimdir. Darıxdım, könlümü verdim çöllərə, bir anlıq anılmaq səadətimdir. Sandım zirvələrdən axan dumanam, o daldım gözlərdən, alışam, yanam, bir çıraq yandırdı yol üstə anam. Doğma Qarabağa məhəbbətimdir. Bütöv Azərbaycana məhəbbətimdir. Mən arz edirəm ki, sevindiyim də o gənclərimizin də ürəyində o bütöv Azərbaycana olan sevgi heç vaxtı tükənməsin. Heç vaxtı o sevgi azalmasın. Getdikcə axsın. Və inanıram ki, belə gənclərimiz var. O dəlisovlar var ha. Dəli soğuklar. Onlar bizim hamısı ürəyimizdir, canımızdır. O dəli soğukları ilə o, mənim o qədər şagirdlərim olub ki, bax, indi onlar oturublar, gözümə qabandı, mən fikirəsinəm ki, bu plan kəs də elə idi, plan kəs də, plan kəs də. İndi Azərbaycanın milli qəhrəmanıdır, Azərbaycan bayrağı ordeni qəhrəman, bayrağı ordeni ilə tatif olunan qəhrəmanlarımızdır. Elə İsa, hoca məndə aldı. Sevgi Şuşada əskərlik çəkir. Mənim şagirdlərimdən biri 44 günlük müharibədə mazəng elədilər ki, müəllimə, sizin vaxtında gözümüzün yaşını sildim, dedim ki, o torpaqları biz alacaq. İndi biz Habruddayıq, Xocavəndin ərazisindəyik. Bu mənim üçün ən böyük qürurdur və inşallah sevindiyin də böyük, gözəl, uğurlu xəbərlərini alarıq və belə bir qürur hissini də onda keçirdərik. Təşəkkür edirəm. Müəllim kollektivinə də təşəkkür edirəm. Belə iştirak elədiyinizə görə onun sevindiyim valideyninə, anasına mən dərs demişəm. Yəni, orta məktəbdə necə indi sevindiyim mənim qarşımda əyləşir tələbədir, şagirddir, onun anası da ilə. Və uzun illərdir, haradasa 30 ildən çoxdur ki, biz bir-birimizi görmürdük. Amma görüşdük, çox gözəl bir təsiratla mən o tədbirdən ayrıldım. Bir daha uğurlar arzulayıram.